İndi hətta onun üzərindən mən düşünürəm ki, yəni yeni bir asılılıqlarımı azaltmaq, o maaş dediyimin hamısını saxlamaq tam olaraq. Onlara ümumiyyətlə baxmamaq, əlimdə nə varsa, Dostların da sayını artırmaq lazımdır. Dostların sayını artırmaq. Azaltmaq yox. Təbii ki, yaxşı etibarlı dostlardır. Çünki biraz Aytan xanım küsəyandır. Birində bir şey görən kimi sırada üz döndərir. Biz Vahid mən bir şey də var da. Bax bayaq dedik ki, mən hiss edirəm ki, bunda mənfi enerjidir. O mənim biraz enerjimi aparır. Onu daxilə çəkməyə ehtiyac yoxdur ki, siz hər bir kəsin üzünə gülməlisiniz, bu bir. Hər kəsin özünə uyğun rəftar etməlisiniz, bu iki. Yəni hətta pislik eləyirsə, yenə də hörmətinizi eləyin. Sadəcə olaraq yumşaq formada ondan uzaqlaşın, ya uzaqlaşdırın. Bunlar olanda Aytan xanım daha uğurlu, daha uzaq görən olacaq, daha yaxşı, rahat pullar qazana biləcəksiniz. Vahid müəllim, yaxşı. Və sağlamlığınız yerində olacaq. Vahid müəllim, həyat yoldaşımızla uyğunlaşmamağımız əllərimizdə və rəqəmlərimizdə göstərərsə, Ham göstərir. Göstərirsə, onda qəbullanmaq, misal üçün deyim ki, barışıb ortaq bir nöqtəyə gəlmək, bu da mı orada yazılır? Həyat yoldaşını hesablayayım mı? Hesablayayım. Hə, olar. 1984 84 21 6-cı ayın 06 21 21 10 20 30 31. Deməli 31 davradeteldir. Baxın 31 rəqəminin xüsusiyyəti. 31 rəqəm davradetel spravedlivost. Həm ürəyi yumşaq, həm qanunpərəst. Bəli. Hər ikisindən Bəli, var. hər ikisi də var. Və uje 2 dənə 4 var. Enli kürəkdir ki. Bəli, bəli. Hə. Enli Deməli kürəkdir. 2 dənə 4 var burada. Bu fiziki cəhətdən güc deməkdir. 31-dən 4 çıxanda nə qədər qalır? 27. 27 idarəçilik bacarığı da var. Bəli. Və bir də 9 yaddaş və mədəni münasibətlər 1984 4 6 21.